İllər öncə kiçik təpə üstünə duran bir qız vardı. Yorulmadan uzaqlara, boylanara o baxardı. Döyüşdəki atasının o yolunu gözləyirdi. İçin-için ağlayaraq atasını səsləyirdi. Elə hey yalvarırdı, Allah, qor sən atamı, qayıdıb gəlsin evimizə, qucaqlayıb tez atamı. Günlər keçdi, bax beləcə, hər gün oldu, gündüz, gecə. Yenə bu qız yorulmadan atasını soraqlayır. Tək təsəlli şəklinə baxır, baxır, heyarlayır. Tək təsəlli şəklinə baxır, baxır, heyarlayır. Ağır dərddir, 30 il, 30 ildən də artıq ata yolu, oğul yolu, qardaş yolu gözləyən bizim evladlarımız, oğullarımız, qızlarımız, bacı qardaşlar, ana atalar oldu. Mən çox demək istərdim, şeir çoxdur, amma burada bizim dəyərli sənətkarımız, şairimiz də var. Sözü ona verək, buyurun. Öz növbəmdə bütün şəhidlər ruhqasına baş əyirəm, qazilərimizə şəhad edirəm, Allah xalqımızı, ordumuzu, millətimizi qorusun. Bir daha evlad bitkisi ilə, vətən bitkisi ilə heç bir xalq, həm başda da biz yəni məruz qalmayan. Sağ olun. Hər vaxtınız deyir. Bildiyiniz kimi çox ağır mənim üçün də bu günləri tədbirə qoşuldum. Həmişə biz şəhid ayrımlarının, atalarının, qardaşlarının, qazilərimizin yəni doğru çox çıxış edib vaxtımızı almaq istəmirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, dəvətini qəbul edib, yəni vaxt edib, qəbul edib. Çatdırmaq olmurdu, özür də hesab edeyim biraz gec yardım məndə. Şeirlə gəldənlər isə və digər şeirlərindən də oxuyacaq. Oyanan ruhlar 44 gün yaşadık, ölüb dirildik. Ayağa qalxmışdıq, amma birilik. Qaldırdıq bayrağı uca zirvəyə, uyanan ruhlarla can birilik. Buradaydı sistem də, dərd də, bəla da, köksündə vurulmuş o gənc bala da, kəsilmiş xan çinar, dərdli qala da, uyanan ruhlarla can birilik. Buradaydı ziyarət, qaraman piri, Homuslu kəndimdə şıx şaman biri, Tanrının lütfüdür, böyükdür sirri, Oyanan ruhlarla can birilik. Əl açıb mən sənə gəlirəm Allah, Baş əyib sevdənə gəlirəm Allah, Mən indi ürəkdən gülürəm Allah, Oyanan ruhlarla can birilik. Şəhidlər qanı ilə vətən ucaldı, Şair də zəfərdən sanki güc aldı, Tarmar göğü görüb baxıb sozaldı, Oyanan ruhlarla canı verilik. Zirveli dağların gürlü gözləri Zülmətdən ayrıldı, gürlü gözləri. Qovduq düşmənləri və dinsizləri Oyanan ruhlarla canı verilik. Bu şanlı döyüşdə biz nələr gördük? Düşmənin üzünə sərhədlər hördük, qaytardık yurtları, sevinci böldük, uyanan ruhlarla canı birlik. Cəbrayıl, Ağdaman, Füzuli, Laçın, gəlirəm qoynuna, qəlbimi açın, sevindi qardaşım, sevindi bacım, uyanan ruhlarla canı birlik. Zəngilan, Qubaqlı, Kəlbəcərliyəm, Çoroğlu, Babəkəm, Həmqazərliyəm, Cəsur, Türk yoluyəm, vətən, Dəhliyəm, uyanan ruhlarla canı birlik. Şuşa qalasına takılan bayraq, Natavan var bir ruhuna dayaq, Əroğlu keşikdə dayanır, oyaq,
Zehir duhası qanı biridir, oyanan ruhlarla canı biridir. Və eləcə də şəhidimiz Səlim xan üçün yazdığım, bu gün yazmışam, çatdırmışam. Bütün şəhidlərimizin valideynlərinin qarşısında başlayan şəhidlərimizin qurşular olsun. Möhnət versə Allahın digər şəhidlərimizin hamısı üçün şeylərini verəcək.